Məşqçi və idmançı arasında münaqişə. Müəllim-tələbə münasibəti necə olmalıdır? Bu mövzuda bir çox qərəzli fikirlər var, amma gəlin hər iki tərəfin etdiyi səhvlərə və həll yollarına neytral baxaq. Məşqçilərin etdiyi yanlışlar, həddindən artıq sərtlik. Bəli, intizam vacibdir, amma hər tələbə eyni deyil. Bəziləri sərtliyə dözür, bəziləri isə motivasiya və dəstək istəyir. Empatiya çatışmazlığı. Bəzən məşqçilər idmançının psixoloji durumunu görməzlikdən gəlir. Onların şəxsiyyəti, problemləri ola bilər və bəzən bir söz, bir jest onların motivasiyasını yüksəldə bilər. Favoritçilik. Bəzi məşqçilər yalnız uğurlu idmançıya diqqət ayırır, digərlərini isə görməzdən gəlir. Bu, komandadakı balansı pozur və narazılığa səbəb olur. Daim tənqid, az təşəkkür. Tənqid vacibdir, amma nəticə üçün bəzən bir afərin yetərlidir. İdmançıların əməyini qiymətləndirmək lazımdır. İdmançıların etdiyi əsas səhvlər. Disiplinsizlik. Məşqə gecikmək, məşqləri buraxmaq və ya məşqdə yarı ürəklə iştirak etmək məşqçinin səbir kasasını doldurur. Əziz idmançılar, uğur qurban tələb edir. Məşqçinin sizin üçün verdiyi zamana hörmət edin. Məşqçi sizi tənqid edəndə qəsdən ruhdan salmaq üçün etmir. Bu sizi gücləndirmək üçündür. Amma çox idmançı ən kiçik tənqidə belə dözmür və küsüb gedir. Məşqçi sizi tənqid edirsə, bu düşmənçilik deyil, qısa müddətli düşüncə. Bəzi idmançılar sürətli nəticə istəyir. 1-2 aya çempion olmaq istəyir. Bəs illərlə sizin uğurunuz üçün çalışan məşqçinin əməyini nəzərə almırsınız? Ego və lovğalı. Bir neçə yarışda medal qazanandan sonra məşqçiyə saymazlıq edən idmançılar az deyil. Məşqçi sizi zirvəyə çıxaran insandır, unutmayın. Valideynlərin müdaxiləsi. İdmançılar, məşqçinizə güvənin və ailənizə izah edin ki, işə qarışmasınlar. Və ən ağrılı həqiqət, idmançının uğur qazandıqdan sonra məşqçisini tərk etməsi. Bu, hər məşqçinin yaşadığı, amma heç vaxt unuda bilmədiyi yaradır. Bu, bir neçə halda baş verir. İdmançı tez nəticə istəyir. Bir-iki yarışda uduzanda dərhal məşqçisini günahlandırır və düşünür ki, başqa məşqçi ilə daha sürətli zirvəyə çatacaq. Amma unutma, idman qısa yol deyil. Tez uğur axtaranlar çox vaxt yolda itir. Məşqçisinin əziyyətini görmür. İllərlə sənə vaxt ayıran, səndən ötürü ailəsini, istirahətini qurban verən məşqçini bir gündə silmək asandır. Amma unutma, o məşqçi səni bir parça gil kimi formalaşdıran insan idi. Bu gün onu unudursansa, sabah səni də unudacaqlar. Uğurdan sonra təkəbbür yaranır. Bir neçə medal qazanan kimi düşünür ki, məşqçim artıq mənə kifayət etmir, daha güclüsünə getməliyəm. Amma unutma, səni indiki səviyyənə çatdıran o məşqçi idi. Medalın bir üzü idmançı əziyyətidirsə, digər üzü də məşqçinin əziyyətidir. Bəlkə yeni məşqçi sənə yeni nəfəs verər, amma əsası quran, bünövrəni qoyan əvvəlki məşqçindir. Bünövrə yoxdursa, bina da çökməyə məhkumdur. Məşqçinizi tərk edəndə düşünün, mən bu uğuru kimlə qazandım? Yeni zirvələr axtarmaq pis deyil, amma səni zirvəyə aparan əlləri unutmaq xəyanətdir. Bəzən illərlə çəkilən əziyyət bir təşəkkür belə almadan yox olur. Məşqçilər bunu çox yaxşı bilir. Amma nə olsun? Məşqçilər yenə də hər yeni idmançıya eyni fədakarlıqla yanaşır. Çünki bu sadəcə bir peşə deyil. Bu, həyat tərzidir. İdmanda sadiqlik olmadan uğur kağız üzərində bir addır. Zəhmətə hörmət olmadan zirvəyə qalxmaq isə yuxudur.